kurmak hazırlayıcıydı. Onu hazırlamaktan ötürü bize lazımdı. Yalak, un, zeferan, tuval, hatırı, kan olsun. Yağ tahminen aradasa 80 gram. Tahminen 5 stekan su elave edirik. Çünkü kurmağın lezzeti. Ümumiyyətlə, kurmaq da immuniteti qaldırır, bilirsiniz, çox qaldırır. Və afşeron safronun da gördüyünüz, bax bu zəfəranları görürsünüz. Afşeron safronun zəfəranları. İçərisində belə zəfəranlar var. Bir neçə tel də zəfərandan əlavə edirik. Qurmağımız da siz də istifadə edin. Çox mükəmməldir. Həm immuniteti qaldırır, həm orqanizmi möhkəmləndirir, həm mədə bağırsaq sistemini çox gücləndirir. Xüsusilə də qurmağın içərisində baxışı superdir. Aha! Qurmağın ən özəlliyi ondadır ki, o aşağısı qazmaq bağlamalıdır. Altı qazmaq bağlamalıdır. Və bir də xüsusilə qurmaq bütün yağını çıxartmalıdır. Bişdi bizim qurmağımız, tam hazırdır. İndi qaldı nə? İndi qaldı çəkmək. Məncə qazmaq əmələ gəlib. Məncə. Aha, bax belə. Bu da bizim qazmağımız və qoymağımız. Necədir? Bilin də mənə. Və elə bu sənin olsun. Üstünə də biraz zəfəranımızdan da atırıq. Bax belə. Nuş olsun hər birinizə. İndi bunun üzərinə biz zövqə görə peso. Darçın, bal əlavə edə bilərik.